Ermənistan Müdafiə Nazirliyinin rəsmisi Artsun Ovanisyan cəbhədəki vəziyyətlə bağlı dünənki açıqlamasından sonra yaşanan panikaya bugün reaksiya verib. Konkret.az xəbər verir ki, Ovanisyan ciddi narahatlıq üçün əsas olmadığını, ancaq vəziyyətin heç də yaxşı olmadığını etiraf edib. O bildirib ki, Azərbaycan ordusunun Şuşa istiqamətində hücumunun qarşısını ala biliblər. Bu vacib xəbərdir. Ancaq bu o demək deyil ki, vəziyyət yaxşıdır. Vəziyyət heç də yaxşı deyil. Ovanisyan dünənki brifinqdən sonra yenidən həddindən artıq arzu olunmaz emosiyaların yaranmasına da toxunub və deyib ki, hər şey son dərəcə faciəvi və dəhşətli deyil. Qeyd edək ki, ötən gün Ovanisyan Azərbaycan ordusunun mərkəz istiqamətində bir neçə mövqeyini ələ keçirdiyini və vəziyyətə nəzarət əlinə aldığını demişdi. İlk dəfə Ermənistan Müdafiə Nazirliyi nümayəndəsinin bu qədər açıq mətnlə etdiyi məğlubiyyət etirafından sonra Ermənistanda panika yaşanır.